Salam dəyərli həmvətənlər, Azad Sözün hörmətli izləyiciləri. Bugün biz polkovnik İsa Sadıqovla bərabər Azərbaycan hərbisində son günlər yaşanan itkilər və ziyanlar barədə danışacağıq. Olduqca vacib gəlişmələr həyata keçirib baş veribdir. Cəbhədə bir münaqişələrin qızışdırıldığını biz görürük və bununla bağlı hətta bir neçə şəhid də verdik. Bildiyiniz kimi iyun ayının əvvəllərində zabitimiz, yüksək rütbəli zabit mayor Aqil Omarov şəhid oldu. Düşmən gülləsindən şəhid edildiyi bildirildi. Ondan sonra bizim tərəfdən bir erməni əskəri öldürüldü və Azərbaycan rəsmiləri bildirdi ki, bu məhz Aqil Omarovun qisasını almaq üçün bir həmlədir. Ondan sonra bir Azərbaycan əskəri şəhid oldu. Ermənistanın müdafiə naziri bildirdi ki, bu əskərin qətlə yetirilməsini şəxsən mən tapşırıq vermişdim və bu da bizim qisasımız idi. Ümumiyyətlə, cəbhədə nələr baş verir? Bunları müzakirə edəcəyik. Münaqişənin qızışdırılmasını kimlər istəyir, hansı məqsədləri güdürlər, son zamanlar şəhidlərin sayı niyə belə çoxalır. Xahiş edirəm, videonu bəyənin və paylaşın, daha çox insan izləsin. Polkovnik İsa Sadıqovun olduqca maraqlı yanaşması və məlumatlar var, onları sizinlə bölüşəcək. Üzr istəyirəm. İsa bəy, xoş gördük, buyurun. Axşamınız xeyir, Tural bəy. Dinləyicilərini də salamlayıram. Axşamınız xeyir, əziz dinləyicilər. Allah şəhidlərimizə rəhmət etsin. Son 10 gündə biz artıq 4 itki verdik təmas xəttində. Yadınızdadırsa, Aqil Əmarovu snayper vurandan sonra bizim mətbuatda qeyd olundu ki, yəni Aqil Əmarovun qisası alındı və bir erməni əskəri məhv edildi. Ondan sonra bilirsiniz ki, bizim bir əskərimiz vuruldu və Ermənistan mətbuatında və bizim mətbuat da bunu qeyd etdi ki, Ermənistanın müdafiə naziri Tunoyan bildirdi ki, o qisasa o göstəriş vermişdi və onun əmri ilə o qisas alındı və hətta o qisas alan, yəni həmən o snayperi mükafatlandırıbdı. Əziz həmvətənlərim, yəni Ermənistanın müdafiə naziri göstəriş verir və Qarabağ Azərbaycan ərazisində, işğal olunmuş ərazidə bizim əskərdən qisas alınır. Yəni bu açıq əskər o vaxtda baş verir üçün bütün dünya Azərbaycanın ərazi bütövlüyünü qəbul edir, tanıyır və belə bir məqamda yəni Tonoyan Ermənistanın müdafiə naziri Azərbaycan ərazisində xidmət edən, təmas xəttində yerləşən hissələrə göstəriş verir, əmr verir qisas almağa. Bizim Xarici İşlər Naziri, Ali Başkomandan adlanan o biri nədir? İndi bundan istifadə etsinlər. Və bəzi bizim ekspertlərin çıxışlarına mən qulaq astım. Xüsusən də Tofiq Zülfiqarovdur və bəzi o biri dostlar. Onlar qeyd edirlər bir mənalı şəkildə ki, yəni bu münaqişədə heç növbədə Paşinyan maraqlıdır və Paşinyanın o fəaliyyəti, Paşinyan yəni ölkədə o mövcud olan problemlərdən əhalinin diqqətini yaymaq üçün yəni belə bir aksiyalar əl atır və belə bir müharibə Azərbaycana qarşı elan etmək istəyir. Sözün üçü biraz təəccüblü görünür. Niyə məhz Paşinyan o müharibəni istəməlidir? Niyə o atəşkəsdə ermənilər maraqlı olmalıdır? Niyə biz yox, Azərbaycan? Axır Azərbaycanın 20% torpaqları işğal altındadır. Azərbaycan əraziləri özəlləşdirir. Qəsəbələr, yollar çəkilir. Ermənilər nəinki Ermənistanda yaşayan, hətta dünyada yaşayan ermənilər, diasporalar və hətta o katolikoslar elan edir ki, o işğal altında olan ərazilər Ermənistana birləşdirilməlidir. Belə bir halda Azərbaycan bu atəşkəsin pozulmasında niyə maraqlı olmamalıdır? Niyə o qisasın alınmasında maraqlı olmamalıdır? Niyə bunu məhz Paşinyan edir? Mən bunu başa düşmürəm. Axır, bunların qeyd etdiyinə görə 30 milyarda yaxın bunlar silah-susat aldı. Ən müasir raketlər, o raketlər üçün hətta Ermənistanı vurub darmadağın edə bilər. Üzr istəyirəm, İsa bəy, onlar barədə danışaraq. Paşinyan maraqlıdırmı doğrudan yenə də müharibə başlasın? Bunu elə, bilirsiniz, Tural bəy, Ermənistanın, bax fikir verin, Ermənistanın bugün durumu nə yerdədir? Mən
5-6 ay öncə dedim ki, bu Paşinyanın əqibəti 5-6 aydan sonra bəlli olacaq. Ona görə ki, Rusiyadan uzaqlaşdıqca bu sanksiyalar və bu təqiblər güclənəcək. Bax, siz fikir verin. Türkiyənin bugün bölgədə nüfuzunun artması bir məqamda. Afrin əməliyyatı, İraqda keçirilən əməliyyatlar, Suriyada və s. Türkiyə bütün dünyaya göstərdi ki, bölgədə onun bir siyasəti var. Türkiyə kimi bir qüdrətli devlət mövcuddur və o istədiyi deyək ki, vaxta bax bu o münaqişələrə və s. qarışa bilər və s. Türkiyə bunu etdi, göstərdi. Və Türkiyə regionda həqiqətən böyük bir nüfuza malikdir indi bugünkü gün. Rusiya da ilə də indi əməkdaşlıq eləyir bölgədə. Rusiyanın Paşinyanın deyək ki, Ermənistanın Rusiya ilə münasibətləri bugün kəskinləşir, gərginləşir. Başa düşürsünüz. Azərbaycanla 1000 kilometr məsafədə siz necə fikirləşirsiniz? Belə bir məqamda mən qeyd etdim Türkiyənin bugün nüfuzu bölgədə və ümumiyyətlə onun o imkanları, Rusiyanın Paşinyana qarşı münasibəti, Azərbaycanla 1000 kilometr həmsərhəddə, belə bir vəziyyətdə, belə bir durumda Paşinyan o müharibədə maraqlı olarmı? Bilirsiniz, bu biraz təəccüblü görünür, əzizəm vətənlərim. Və burada görünür, ilk növbədə mən o günahı və əcizliyi bizim rejimdə görürəm. Bəlkə elə rejim maraqlıdır ki, yəni bütün azərbaycanlılara göstərsin ki, həqiqətən biz ermənilərə qarşı hesab edə bilmərik. Burada mütləq kimsə olmalıdır, yəni bu qarşı durmaların, münaqişənin qarşısını ala biləcək bir qüvvə olmalıdır. Yadınızdadır bu yaxınlarda qeyd edirlər ki, bəlkə biz Cənub bölgəsində, xüsusən də Lənkəranda aeroportları Rusiyanın icarəsinə verək və s. belə-belə fikirlər bizə sarınır. Bilirsiniz, burada bütün o variantları biz nəzərdən keçirməliyik. Niyə? Əgər bizim həqiqətən bu qədər imkanlarımız var və ermənilər belə açıq-açıq təxribatla məşğuldursa, təmas xəttində, biz onlara o cavabı niyə vermirik? 4 əsgər, bugünkü günə qədər 4 əsgər şəhid oldu. Ermənistanın müdafiə naziri açıq-açıq elan eləyir ki, mən o əmri göstərişi verdim və hətta o əsgəri mükafatlandırır. Belə halda Azərbaycan bu 10 gün ərzində nələr etdi, əzizəm vətənlərim? Hansısa bir cavab verdi mi? Hansısa deyəmi bir qisası aldı mı o şəhid olan əsgərlərin qisasını ermənilərdən aldı mı? Mən yenə də deyirəm, niyə məhz Paşinyan maraqlı olmalıdır bu müharibədə? Niyə biz yox? Niyə Paşinyan irəli gəlir, belə addımlar atır, biz də geri çəkilirik? Əgər müharibəni o müharibə etmək istəyirsə və bunu açıq-aşkar dünya elan edir və göstərirsə, o müharibədən biz Azərbaycan niyə çəkinməlidir? Əksinə Azərbaycan bunda maraqlı olmalıdır. Amma mən yenə də deyirəm, mən çox böyük şübhələrlə yanaşıram ki, Paşinyan özünün, hakimiyyətinin belə bir durumunda, belə bir vəziyyətdə o açıq-aşkar bizə müharibə elan etsin və həqiqətən bölgədə olan, mövcud olan, ölkəsində o mövcud olan o problemlərdən xalqının diqqətini yayındırsın. Və əgər fikir verin. Hansı problemlərdən söhbət gedir? Yəni deyirlər orada onun, deyirlər indi onun o yəni o Ermənistanda ona qarşı etirazlar başlayır. Yəni xalq onun gözlədiyini almadı, iş yerləridir və s. və s. Belə bir yəni problemlər. O da bəllidir ki, Paşinyan elə bir şəraitdə, elə bir vəziyyətdə köklü dəyişikliklərə nail ola bilməzdi Ermənistanda. Amma mən nəyi demək istəyirəm? O bəzi dostlar üçün deyirlər ki, yəni Ermənistan və xüsusən də Paşinyan hakimiyyəti bugün müharibədə maraqlıdır. Mən isə əksini fikirləşirəm. Əzizəm vətənlərim, əgər ermənilər, Ermənistanın müdafiə naziri Azərbaycan ərazisində, xüsusən də Dağlıq Qarabağda, yəni terora əmr göstəriş verirsə, bu o deməkdir ki, Azərbaycanın, deyək ki, Qarabağ, qeyri-Qarabağ zonalarında eyni qisası biz də ala bilərik. Başa düşürsünüz, yəni qərb bölgəsində. Yəni, və müharibə, əgər Paşinyan həqiqətən bizi bu müharibəyə cəlb etmək istəyirsə, müharibə hansısa bir yüksəklik uğrunda, necə 2016-cı ildə, deyək ki, o Lələtəpə uğrunda getməyəcək, başlamayacaq, hansısa bir istiqamətdə başlayası deyil. Əgər müharibə başlasa, necə ki, 90-cı illərdə müharibə Ermənistan-Azərbaycan arasında olacaq. Yəni, bütün zonalarda, siz bilirsiniz mi, bu Ermənistana, hansı fəlakətlərlə Ermənistan üzləşə bilər. İndi istəsək də, istəməsək də durum
o 90-cı illərin durumu deyil artıq. Yəni indi az da olsa bizim indi ordumuz var, silahlanmışıq, təlimlər də keçirib, təcrübəmiz də var. Başa düşürsünüzmü? Bu Ermənistanın Ermənistana böyük bir fəlakət, Ermənistan və Paşinyan hakimiyyəti. Nəinki o, deyək ki, mövcud olan problemlərdən əhalinin diqqətini yayındıracaq. Əksinə bütün Ermənistanı fəlakətlərlə üz-üzə qoyacaq. Və bölgədə, bilirsiniz, yenə deyirəm, Rusiyanın Paşinyana münasibəti, Türkiyənin, dedim, o mövqeyi bugün regionda, hələ bugünkü günə qədər Türkiyənin belə bir böyük nüfuzu olmayıb regionda. Bu, keçirilən o əməliyyatlar da göstərdi. Ona görə də əziz... gözləyir biz, Azərbaycan hökuməti? Bunu bilirsiniz, mənim bildiyimə görə bugün elə bu rejimin daxilində çox kəskin yəni münaqişələr var, qarşı durmalar var o tayfalar arasında. Bildiyimə görə bunların içində ailələrini çıxardanlar da var. Hətta müşavirə keçirib barmaq sirkələyənlər də var ki, heç kəs ölkəni tərk etməsin və s. Çox böyük narahatçılıq var bu və ümumiyyətlə post-sovet məkanında gedən o proseslər bunları çox qorxudu. Post-sovet məkanında, bizim ətrafımızda və xüsusən də Azərbaycanda bunlar bunu çox gözəl başa düşür. Bunlar bunu hiss edir. Ona görə də belə bir məqamda bunlar hər bir şey dilə gətirə bilərlər. Deyə bilərlər ki, hətta Paşinyan müharibə etmək istəyir. Görün, biz nə yaxşıyıq, biz çox sülhməramlıyıq, sülhpərvəriyik və s. və s. İndi belə bir məqamda özlərinin ağır bir durumunda siz necə fikirləşirsiniz? Bunlar müharibəyə başlayar. Bunlar müharibəyə apara bilər və bunlar ya da hansısa bir cavab verə bilər Paşinyana. Ölkə qarışa bilər, bəli, bunların hakimiyyəti yox ola bilər. Bunlar bundan çəkinir və ona görə də bax, bütün bu baş verənlər, bax, bu müddət ərzində siz fikir verin. Nə Əliyev göründü bir sərt mövqədən çıxış etdi və ya hansısa bir göstərişlər verdi. Nə də təmas xəttində yerləşən o qədər hərbi hissələr cavab verdilər, layiqli cavab verdilər. Mən yenə də deyirəm, əgər o Agil Əmərov şəhid olanda, onu o snayperdən vuranda, orada bir neçə yüksəklik ələ keçirilsəydi, əməliyyatlar aparılsaydı və orada olan o deyək ki, mövqələr məhv edilsəydi, onda bəli, onda bax, həmən o qisas alınmazdı, o qisas deyilən, yəni o ermənilər belə həyatsızlıq etməzdi. Amma görürsünüz, ondan sonra da bir neçə şəhid verdi. Ondan sonra da orada olan o snayperlər, zatlar, yəni susmadı, biz bu itkiləri davam edirik. Qisas... Amma nəzərə alsın. Buyurun. İsa bəy, üzr istəyirəm, izləyicilər üçün maraqlı olar aslında. Üzülərək bu xəbərləri paylaşırıq biz. Qisas yəqin ki, belə alıblar. Deməli, Samux rayon Çoban Abdallı kənd sakini 19 yaşlı əskər Nəbiyev Məmməd Asifoğlu Beyləqənin en salı hərbi hissəsində dünən başına avtomatın qundağı ilə vurulubdur. Yəni, düşmən tərəfindən vurulmayıbdır. Avtomatın qundağı ilə vurulubdur öz hərbi hissədə. Və ailəsi onun yanına gəlib və o aldığı beyin zədəsindən heç nəyi xatırlamır. Danışa bilmir və xatırlamır və ona amma ailəsində başa salıblar, deyiblər ki, gün vurmadan ölübdür. Üzr istəyirəm də, başı zərbəyə məruz qalıbdır, bu hala düşübdür. Və bundan əvvəl də, deməli, iki gün öncə Bakının Xəzər rayonu Zirə qəsəbə sakini Pərviz Həşimoğlu Zeyni olub Ağcabəddə xidmət göstərdiyi insani hərbi hissədə özbaşınalığa görə intihar edibdir. Bu, həmin o ermənilərin bizdən qisas alandan sonraki Azərbaycan ordusunda baş verənlərdir. Hələ bu bilinənlərdir, üzdə görünənlərdir. Bir də bir məlumatı da biz almışdıq ki, Elnur İmişli rayon sakini Göranboyda xidmət göstərən Elnur Əskərzadə adında bir əskər də başından yaralanmışdı, Gəncəyə aparılmışdı. Mən o məlumatı paylaşdım, şərh bölməsində İmişdən olan bir nəfər yazmışdı ki, şəhərdə belə söhbət gəzir, 2 gündür ki, belə söhbət gəzir, amma ailəsində belə məlumat verilmir. Sadəcə bu məlumatı bölüşmək istədim həm izləyicilərlə, həm hesabı sizinlə. Buyurun. Ümumilikdə o baş verənlər, deyək ki, snayperlərin bizim əsgər və zabitləri vurması, sonra isə bax belə uzbaşınalıqlar, bizim ümumilikdə bunların hamısı bizim orduda mövcud olan o problemlərdən, durumdan bizə xəbər verir. Biz axır dəfələrlə demişik və bugün də qeyd edirik ki,
ordu tamah xəttindən çıxarılmalıdır. Əsgər və zabit və xüsusən də 18 yaşında əsgərlər elə şəraitdə tamah xəttində xidmət edə bilməz. Bir də nəzərə alsaq ki, ordunun 70-80%-i bu gün döyüş şəraitindədir və silah əlində tamah xəttində dözülməz bir vəziyyətdə belə hallar baş verəcək. Yəni 10 minlərlə əsgərlər var. Elə adi görürsünüz ki, adi əhalinin içində, elə gənclərin içində görürsən, nəsə münaqişələr baş verir. Bu isə təmas xəttində ağır, dözülməz bir şəraitdə orada nə deyirsiniz baş verə bilər. Və nəzərə alsaq ki, bizim o sovetlərdən miras qalan, o didavşina deyilən bir şey var ki, sən deyək ki, yeni çağırılmış əskər, mütləq o biraz ki, ondan uzun müddət xidmət etmiş əskərdən asılı vəziyyətdədir. Postlarda, belə indi bilirsin, postlarda uzun bir məsafədə və təmas xəttində bütün baş verə biləcək o prosesləri nəzarətə götürmək çox çətindir. Orada xidmət edən zabit və zabitlər də bunu etmək iqtidarında deyillər. Ona görə uzun, böyük bir məsafədir və orada da nə deyirsiniz baş verə bilər. Bəli, ola bilsin ki, hardasa iki nəfərin arasında, iki nəfər əsgərin arasında nəsə münaqişə yaranıbdır və o götürüb biri-birini vurubdur, biri-birini bıçaqlayıb, biri-birini güllələyibdir. Axır belə faktlar çox olubdu bizim ordumuzda və bu o vaxta qədər davam edəcək ki, biz ordunu bax belə durumda, belə bir vəziyyətdə təmas xəttində saxlayacağıq. Yenə deyirəm, 10 minlərlə əskər və zabitlər dözülməz vəziyyətdə, ağır vəziyyətdə, ağır şəraitdə, orada da əskərlər biri-birindən asılı durumdadır. Kim yeni çağırılan əskərlər, biraz ondan uzun müddət edən, xidmət edən əskərlər və s. O didavşina dediyimiz. Zabitlərin durumu, siz Tural bəy, bax, biz deyirik, amma biz özümüzə dərk edə bilmirik və başa düşə bilmərik. Onu başa düşmək üçün mütləq gərək o həyatı yaşamalısan. Deyək ki, zabitlər bugün təmas xəttində xidmət edir. Əvvəl bu, mən qeyd etmişəm dəfələrlə ki, bugün biz müharibə şəraitindəyik. Tam hazırlıq vəziyyəti bu müharibə şəraiti deməkdir. Və nəzərə alsaq ki, bizim bu qədər itkilərimiz verir uzun illər ərzində. Bu müharibə şəraitidir. Və müharibə şəraitində bir il zabitin bir il xidməti 3 il hesablanmalıdır. Əvvəl müharibə şəraitində o 90-cı illərdə belə idi. Bir il 3 il sayılırdı. Sonra isə elədilər bir il 2 il. Bir il xidmət etmiş zabit orada 2 il sayılırdı elə bilir. İndi isə bunu da götürüblər. Yəni bir ildir bir ilə də xidmət edir. Baxmayaraq ki, müharibə şəraitidir. Bu biri. Deyək ki, orada 2 qat aylıq alır. Amma o 2 qat aylıq biz dəfələrlə qeyd etmişik. Nələrə sərf edir? Texnikanın təmirinə, kazarmaların təmirinə və s. Orada xidmət edən zabitlər, siz necə fikirləşirsiniz? İllərlə, aylarla, illərlə orada xidmət edən əskər və zabit. Zabit 18 ay xidmət edir, təxris olunur, gedir evə. Zabit isə illərlə 5 il, 10 il elə zabitlər var, 15 il xidmət edir. O zabit ayda 2, 3, 4 dəfədən artıq ailəsini, uşağını görmür. Siz necə fikirləşirsiniz? Yeni, bax sizin kimi bir yeni bir evlənmiş, ailə qurmuş zabit ayda evə öz həyat yoldaşının yanına cəmi cümü 3-4 dəfə gedə bilir. Qalan bir, o bir ayı o təmas xəttində, o səngərdə, o ağır durumda ağır şəraitdir. Və eyni şəkildə o biri zabitlər uzun illər ərzində. Sonra isə deyək ki, uzun illər xidmət edir zabit, 20 il. 20 ildən, 25 ildən sonra təxris olunur. Buna, ondan kim bunu evlə təmin etsinlər, bu gedib küçələrdə qalası deyil axır, bu 20-25 ilini vətəninə həsr etdi. Bu gedir, bunu evlə təmin edir, etmirlər, göndərirlər icra hakimiyyətlərinə, yerli icra hakimiyyətlərinə. İcra hakimiyyətlərində o fondlar yoxdur ki, onlar onlara ev versin, evlərlə təmin olsun. Və belə də zabitləri gözdən salırlar, nüfuzdan salırlar, zabit də insandır və belə bir şəraitdə. Ağır durumda, ağır şəraitdə zabit xidmət edə bilməz. Zabit bunların hamısının qarşısını ala bilməz. Mümkün deyil fiziki cəhətdən. Və nəzərə alsaq üçün o zabitlər hansı təsir altında, hansı qorxu altında saxlanır. Ona görə də mən yenə də deyirəm, biz sadaladığımız, deyək ki, düşman tərəfindən öldürülən, sonra belə öz əskərlərin öz arasında olan o münaqişələrdir, münasibətlərdir. Bu ümumillikdə bizim ordumuzdan, ümumillikdə isə ölkəmizdə baş verənlərdən xəbər verir. İndiyə qədər axır bu orduda reformaları keçirmək olardı.
Bu ordunu 2-3 kat azaltmak olup profesyonel ordu yaratmak olardı. O profesyonel ordu için askerler orada aynı seviyededir. Aynı aylık alırlar. Birbirinden asılı değiller. Eğer asker orada neyse pozur, kayda kanunu pozur, onu kovurlar askerlikten. O yerini yitirir. Başka, ama böyle bir şeraitte, şimdi büyüm bizim o çağrışlarla böyle askerler birbirinden asılı vaziyette. Yani Böyle öz... əsgər bədəlli əsgər mi, pullu mu, maaş verilən əsgər mi, artıq onlar əsgər yox, hərbisi kimi təqdim oluna bilərlər, belə mi nəzərdə tutursunuz, yoxsa Profesyonel örnək? ordu. Örnek bak Gürcistan ordusu. Örnek bir gün Avrupa'da hizmet eden kim Avrupa'da diye ki Avrupa orduları, Amerika ordusu kim hizmet etmek istiyor? Gitsin hizmet etsin. Muzlu. Yani o pulla hizmet eder. Ona yüksek aylık verirler. Ve onlar Axı belə olan tamam. təqdirdə korrupsiyanın qarşısı alınacaqdır. Yəni hərbidən pul yeyə bilməyəcəklər, vəzifələri pulla sata bilməyəcəklər, əsgərləri belə komsomol eləyə Bəli, tam bilməyəcəklər. razıyım. Bilirsiniz Tural Bey, ordunun 70 faizi biz 70-80 faizi biz defalarla qeyd etmiş için temas hattında. Temas hattında ordu 70 faizi təlimlerle meşgul olmur. Yadınızda da Agil Ömerov dediler ki təlim çekerken yani çekerken o sniper onu vurmuştu. Zabitler mecburiyet karşısında kalır ki askerleri neyle ise meşgul etmek için görsen kimse hardası təlim aparır, neyle ise meşgul olur. Başka çünkü bu qəti qağıdı. Belə ordu hazırlanmır. Ve nəzərə alsaq için bugün Ermeniler belə özbaşınalıq edir ve o biz onlara layıklı cevaplar verə bilmirik. Bu yine de bizim ordumuzdaki o durumdan deyir, haber verir. Demeli bunların o dedikleri hamısı yalandı. Aldıkları silahlar, belə güdrətli yarattıkları ordu vesaire. Bak, profesyonel ordu. Profesyonel ordu, ben dediğim ordu sencerlerde çürümemeli. Profesyonel ordu en azı dediğim 2-3 kat azaldı. Profesyonel ordu yaradı ve onlar təlim meydanlarında meşguldu. Temas hattında ise diyelim ki yerli ahaliden istifade olunsun. Onlar təlim çeçir, ilde bir defa, 2 ilde bir defa çeçir təlim ve postlarda onlar hizmet edir. Kontrakt üzerinde. Onlar da indi ayda 200-300 dolar, 400 dolar alırlar. Gelir 8 saat o posta durur. Sonra ise gelir 2-3 gün evde. Orada polis cəlb olunur. Daxili koşullar, rezervlerden olabilsin ki hemen o profesyonel ordunun hisseleri ayrı-ayrı istiqamətlərdə 10 günlük, 15 günlük gelip xidmət edir ve yine de qayıdır təlim meydanlarında məşğul olur. Necə ki Gürcistan'da mən dəfələrlə bunu qeyd etmişəm. Hətta Ermənistan'da onlar daxili koşulları, mülki ahalini cəlb edirlər. Yani temas hattına. Bak Tural Bey, ben bayağı geyi dedim neler ve niye baş verir bu bizim temas hattında. Bilirsiniz 18 yaşında asker fiziki cehetten o durumda o şəraitdə xidmət edə bilməz. Bu mümkün değil. Ve ora kimler gelir çatır? 500 manatı olmayan aileler onların için 500 manata verə yoktu. Ve onlar gelir ve onları kimlerlese deyorsan arkada için onlar için 1000-1500 manat verirler. Onlardan əvəz etmək olmaz. Ona göre çünkü onlar pul verirler. Siz bayağı qeyd etdiniz o korrupsiya. Bəli. Onda bak bu korrupsiyanın kökü kəsilər. Onda bu korrupsiya olmaz orduda. Onda prokuratura gəlib özbaşınalıq etməz. Hərbi hissələrdə istədiyi zabiti iliştirip, istədiyi zabiti həbs edirər. İstədiyi zabitin üzünə əsgəri qoyar. Və belə-belə özbaşınalıqlar orduda baş verməz. Amma yenə də təkrar edirəm, əziz valideynlər, əziz həmvətənlərim, bugün 60 gün belə götürsək, indi bir neçə 10 min ordumuz var. Onların da əksəriyyəti təmas xəttindədir. Və bu təhlükələr hər bir əskər və zabiti gözləyir. Siz basa çürsünüzmü? Amma bu axır uzun illər ərzində davam edir. Və bunlar mühiti dəyişmirlər. Bunlar reformalar keçirmirlər. Niyə? Ona görə ki, əgər o təmas xəttində Agil Əmarovun yox, o balaca Heydərin meydi gəlsəydi, inandırım sizi mən orada bir gün təmas xətti bütün qaynayardı. Əgər orada Nəcməddinin, Müdafiə Nazirinin evladları və o birilərin, o məmurların evladları gəlsəydi, meydləri, onda bilirsiniz nələr baş verərdi. Onda onlar təcili şəkildə reformalarda keçirərdi,
Təmas xəttini də lazımi qaydaya salardılar. İsa bəy, bu 30 Onda ildə bizim müharibə şəraitində, 30 ildə müharibə şəraitində yaşayan bir ölkədə, Azərbaycanda hərbi sahədə bir reformlar, ciddi bir reformlar keçirilməyibmi? Yəni dəyişikliklər, reform, nəsə bir şey, yeniliklər etsinlər. Bu həm axı NATO ilə əməkdaşlıq var, sülh məmurlar gedirlər və yaxud da ki, müdafiə nazirləri başqa ölkələrin müdafiə nazirləri ilə görüşürlər. Münasibətlər var. Yeniliklər yoxdurmu? Azərbaycan ordusunda olub, yoxsa bizim xəbərimiz olmayıb? Yoxsa köhnə üsulla idarə olunurlar? Bilirsiniz, o reformalar göz qabağındadır. Göz qabağında orduda baş verənlər, yəni 20% torpaqlar işğal altında bugünkü günə qədər, 24 ildə atəşkəs pozulur, 24 ildə biz 6000-dən artıq itki vermişik təmas xəttində, yararsız silahlardır. Bugün 18 yaşında o, deyək ki, bizim gənclərimiz 60-70%-i 70-80%-i təmas xəttində. Bunlar reformalar nədən ibarətdir? Kadr sistemində deyək ki, reformalar nədədir? Reformaları kimsə bu reformaları görürmü, əzizəm vətənlərim? Reforma o demək deyil ki, əsgər bir gün gedir mahnı oxuyur. Əsgər gedir bir gün, mən nə bilim, o müdafiə naziri gedir hardasa bir kazarmanın açılışında və yeməkxananın açılışında oturub o əsgərlərlə xörək yeyir və s. Reformalar odurmu 2016-cı ildə cəmi bir yüksəklik uğrunda mindən, 100-dən artıq bir şəhid verdi. Reformalar nədən ibarətdir? Reforma, bilirsiniz, bax, deyək ki, reforma Gürcüstanda 2008-ci ildə avqust ayında 4 yəni 4 o 1 5 günlük müharibədə gördünüz mü 3 saha dərzində Gürcü ordusu Xilvanlini azad etdi. 260-dan artıq Rus əskəri məhv etdi. 9-dan çox təyyarə vurdu. Və bugünkü gündə orada o ordudakı durumu bilirsiniz. Onlar təlim meydanlarında və təmas xəttində cəlb olunubdu polis və orada mülki əhalidən cəlb edirlər o orada yaşayan əhalidən. Ordu isə 100%-la təmas xəttində. Bax, yenə də deyirəm, mən qayıdıram. Əgər Paşinyan müharibə istəyirsə, açıq bizə bu müharibəyə çəkirsə, çəkinmədən. Biz bu müharibədən niyə çəkinməliyik? Onun itirməyə çox şeyi var Paşinyanın. O işğal etdiyi ərazilərdir, hakimiyyətidir və s. Bizim itirməyə nəyimiz var? Bizim bu qədər silah sursatımız var. 30 milyarda bunların dediyi, elə bunun üzr istəyirəm dediyinə görə. Bunların müdafiə naziri dəfələrlə qeyd etmişdi ki, ermənilər bir güllə atsa bütün Ermənistanı yerlə bir edəcəyi. Mən nə bilim bu qədər reformaları bunların dediyinə görə keçirdilər. Niyə susurlar? Deməli, yoxdur bunların hamısı. Və bir deməli, bunların da bölüşüm, İsa bəy, qarşıda, Şuşada və Xankəndində bir qondarma futbol yarışı keçiriləcəkdir. Bu beynəlxalq bir yarış olacaqdır. Bilmirəm, Azərbaycan hökuməti, Xarici İşlər Nazirliyi, hətta Daxili İşlər Nazirliyi hansı formada müdaxilə edəcək, yalnız nota verməklə kifayətlənəcək, yoxsa doğrudan da nəsə ciddi iş görəcək, amma belə bir beynəlxalq bir turnir gözlənilir Dağlıq Qarabağda ermənilərin təşkil edəcəyi. Bilirsiniz, bir 5-6 il öncə nəhayət o beynəlxalq qurumlar və bəzi dövlətlər qəbul etdi və elan etdi ki, onlar Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Bu ancaq elə sözdə, indi Avropada yaşayırıq, Allah üçün, siz də elə özünüz görürsünüz. Avropalı nə bilir, Qarabağ haradadır, Azərbaycan haradadır. Müharibədən 25 il keçibdir, əzizəm vətənlərim. Və belə oyunların keçirilməsi, belə tədbirlərin keçirilməsi o ərazilərdə, gələcəkdə o ərazilərin bilavasitə Ermənistan əraziləri olmasına gəlib nəticələnəcək. Siz onda kiməsə sübut edə biləcəksiniz ki, o bizim ərazilərdir. Başa düşür, 25 il, indi yəni də 10 il, 15 il, 20 il keçəndən sonra siz kiməsə sübut edə biləcəksiniz. Bugün biz kiməsə sübut edə bilirik ki, Zəngizur bizim ərazilərdir. Belə-belə əldən gedəcək o torpaqlar. Mən keçən belirliklərdə qeyd etmişdim, indi də qeyd edirəm. Biz yeganə bir xalqıq. Dövlət üçün öz ərazilərimizlə həmsərhədik. Zəngizur, Qarabağ, mən nə bilim, Cənub Azərbaycan, Borçalıdır, Dərbənddir. Bir balaca hissə qalıb. O hissə də əlimizdən gedir. Nəyə görə? Ona görə ki, biz yaxamızı çəkib və taleyimizi kimin əlinə vermişik? Bu üzr istəyirəm, üzdən irağlarım.
5-10 nəfər quldurun əlinə. Bunlar isə göz qabağındadır. Yenə deyirəm, əziz həmvətənlərim, bunlar bu baş verənlərin qarşısını alası deyil. Bunlar onun iqtidarında deyillər. Bunlar qorxu içindədir. Bunları maraqlandıran, narahat edən öz hakimiyyətləridir. Və başa düşürlər ki, Qazaxıstanda indi də hələ o gərginlik davam edir, bilirsiniz. Və inanmıram ki, Qazaxlar baş verənlərlə razılaşsın. Yadınızda saxlayın ki, və unutmayın ki, Sovetlərə etiraz edən ilk Qazaxlar oldu 1986-cı ildə, dekabr ayında, yadınızdadırsa. Moldova'da bilirsiniz, müxalifət birləşərək o oligarxları zadı atdı kölə. Ukraynada böyük belə hadisələr bugün başlayır və davam edir. Bugün Rusiya öz müstəqilliyini qeyd edir. Orada böyük etirazlar, etirazlar var. Orada da böyük həbslərdir və s. Gürcüstanda indi payızdan, indi də çox gərginlikdir orada, amma payızdan başlayaraq orada müxalifət hamısı bir araya gələrək çox aktiv şəkildə, yəni fəaliyyətə başlayır. Bu, o baş verənlər o ölkələrdə Azərbaycandan yan keçəsi deyil və bunlar da bunu çox gözəl başa düşür. Və mən, bax, bugün təmas xəttində baş verənləri bir də bir şeylə də əlaqələndirmək istəyirəm və nəzərdən keçirmək istərdim. Rusiya başa düşür. Qazaxıstan belə davam etsə əldən gedəcək, Moldovadır, Ukrayna artıq bəllidir onun taliyi, belə davam etsə Gürcüstandır və öz narahatçılığını ola bilsin ki, ayrı-ayrı formalarda ifadə etsin. Bunların bu acizliyi, bunların bax belə davranışı və açıq əsgər parlamentdə bugün elan etmələri ki, yəni Rusiyanın icrası, Rusiya icarə verək, o bizim canım bölgəsində yerləşən o aeroportları adı. Bunların hamısı mənə ayrı şeydən deyir ki, bunlar artıq söz sahibi deyil, əziz həmvətənlərim. Bizim taleyimiz ayrıların əlindədir, düşmən ölkələrin əlindədir. Bizim taleyimizi onlar həll edir. O vaxta qədər ki, biz öz taleyimizi özümüz həll etmədik, bizimlə, bax, belə manipulasiya edəcəklər. Amma yenə də deyirəm, əgər Paşinyan açıq-açıqar, çəkinmədən bütün dünyaya, göstərir ki, o müharibə elan etmək istəyir, müharibəyə başlamaq istəyir Azərbaycanla, onda biz də bütün dünyaya göstərək ki, nəcər Paşinyan bunu istəyirsə, biz də o müharibəyə hazırıq. Bunda ilk növbədə yenə qeyd edirəm, biz maraqlı olmalıyıq, o torpaqlar bizimdir. İsa bəy, bizi hərbiçilər çox izləyir. Mənə gün ərzində bizim WhatsApp nömrəsinə mesaj yazan insanların, şikayətçilərin demək olar ki, 3-5% hərbiçilər olur. Xüsusilə bizim kanalı və sizinlə olan müsahibələr çox izləyirlər və dərdlərini bəzən danışırlar. Kimisi sosial problemlərini, maaşların azlığını, imkansızlığı, bəziləri ordudan təxris olunanlardır, amma kimisi ev ala bilmir, dövlət zərərlərinin qarşısında qalıbdır. Həm təxris olunmuşlar, ehtiyatda olan zabitlər, həm indi bizi, həmçinin qeyd edirəm ki, izləyirlər hal-hazırda hərbiçi olan yüksək rütbəli, hətta mənə polkovnik rütbəli hərbiçilər də yazıblar, problemləri danışıblar, ümumi mənzərəni danışıblar, təbii ki, onlar maaşlarını şikayət etməyiblər maaşlarına. Ümumi hər kəsə sizin bir tövsiyəniz, hərbiçilər nə etməlidir? Təbii ki, mən siz də bilirəm ki, onlara siyasətə qarışmaq və s. bunları deməyəcəksiniz ki, və yaxud da çünki ordu siyasətdən uzaq olmalıdır. Amma hərbidə nələr etməlidir? Bu mümkündürmü ki, ümumiyyətlə öz rəhbərliklərinə hansısa formada etiraz etsinlər və yaxud da ki, yazılı bildirişlər bildirsinlər və yaxud da ki, əskərlər arasında hansı münasibəti rəftarı, hərbiçilər arasında hansı rəftarı yaratmalıdırlar, qurmalıdırlar ki, bu itkilərimiz az olsun və bu ordunu qoruyub saxlaya bilək, yəni müharibə şəraitində yaşayan torpaqlarını indiyinə kimi itirmiş bir ölkənin hərbisi sağlam qalmalıdır. Necə olmalıdır? Nələr deyə bilərsiniz bu barədə? Ən böyük problem bugün zabitlərin problemləridir. Mən sadaladım ev, mənzil. Zabit 20-25 il xidmət edir, atılır kölə. O günləri yadınızdadır, bu yaxınlarda Maliyyə Nazirliyinin qarşısında etiraz aksiyası oldu. Zabitlərdən ibarət. O zabitlər ki, bu vətənə 20-25 il xidmət edibdir. Atılıblar kölə. Siz təsəvvür edin. Zabit 20 il xidmət edib, haradasa hansısa bir əskərə təpinib deyə ona ev vermirlər. 20-25 il o ailəsi ilə birlikdə bu vətənə ən ağır durumda, ən ağır şəraitdə xidmət edib. Vətənin keşiyində hər ən ölümlə üz-üzə. Necə onun üçün? Yaxşı, siz ona vermirsiniz, pəs ailəsi, onun uşaqları və ya
təxris olunmağa 1 il, 2 il qalmış nəsə tapırlar, qurdalayıb tapırlar. Zabiti ordudan təxris edirlər, nədir, nədir? Evlə təmin etməsinlər. Deyək ki, xidməti evlər, zabit xidməti evdədir. Xidməti ev alır, xidmət edir. Sonra isə onu bir hərbi hissədən o biri hərbi hissəyə köçürürlər. O ailəsini apara bilmir. Ona görə ki, orada o biri hərbi hissədə yatamaz xəttində onu evlə təmin etmirlər. O məcburiyyət qarşısında da orada bir ev kirəliyə ev tuta və ya onun əvəzinə gələn yeni zabit ev kirələməlidir. Bəs o evin kirələmənin pulunu kim verəcək? Başa düşürsün, imkan şəraitlər zabitləri elə bir ağır duruma, elə bir ağır şəraitə salıbdır ki, zabitlər söz deyə bilmir. Zabitləri, üzr istəyirəm, mən dəfələrlə qeyd etmişəm, Zakir Həsənov elə belə gətirməyiblər. Və bu yaxınlarda biz ordudan bu qatif, orduda baş verən negatif hallardan söhbətlər edirik. Amma siz bu yaxınlarda gördünüz ona hətta şöhrət ordeni də verdilər. Yəni bu davam edir, bu bəllidir, nəyə görə onu gətirib qoyurlar. Orduda bilirsiniz nələr baş verir. Uzağa getməyək, bu yaxınlarda elə Qafarov, Patpolkovnik, Allah rəhmət etsin. Casus adı altında məhv etdilər, sonra da bəlli oldu ki, onun heç bir günahı yoxdur. Onlarla belə əsgər və zabitləri məhv etdilər. Onlarla zabitlərə, yüzlərlə zabitlərə cinayət işləri qaldırıbdır. Ona görə ki, elə bir mühit, elə bir şərait yaradıblar ki, hər an gəlib zabitə ilişə bilərlər. Belə bir vəziyyətdə zabitin etiraz etməyə, bilirsiniz, həmi çox çətindir, həmi çox ağırdır, hədə imkan yoxdur. Amma zabit deyəndə, əsgər deyəndə bu zabitlər bu xalqın evladlarıdır. Siz zabitlərin sırasında, tamas xəttində, o ağır durumda, ağır şəraitdə, siz görübsünüz, eşidibsinizmi ki, hansısa bir məmurun evladı, qardaşı və ya yeznəsi o ağır dərəcədə xidmət edir. Nə demək istəyirəm? Bu zabit və əsgərlər xalqın evladlarıdır və xalqın evladları ən ağır durumda, ən ağır şəraitdə. Və xalq da bundan xəbərdardır. Biz dəfələrlə demiş ki, o bizim evladlarımız, şərəfli edilərimiz, bizim namus və qeyrətimiz hamısı şəraitdə orada xidmət edir. Xalq ayağa qalxmalıdır. Xalq etirazını etməlidir. Xalq ayağa qalxsa həmən o zabitlər, sizə zəng edən zabitlər, etirazını bildirən zabitlər hamı xalqın yanında olacaq. Daha əli boş yox. Əli silahlı olacaq. Yunis Səfərov bir tapança ilə gəldi. Əgər bunlar xalqla yaşı, həmən bu xalqın evladları, əgər bunların ata-analarına kimsə silah qaldıracaq, əl qaldıracaq, bax onda onlar toplarla, daha tapança ilə yox, toplarla, tanklarla gələcək bunların üzərinə. Bunlar çox gözəl başa düşür. Ona görə də indidən ailələrini qaçırdılar. Ona görə də indidən Əliyev məcburiyyət qarşısında qalıb barmaq sirkəlir ki, heç kəs ölkəni tərk etməyəcək, qaçmayacaq və s. Bir mənalı şəkildə deyirəm, əzizəm vətənlərim, o durumu mövcud ölkədə baş verənləri nəzərə alaraq bunlar qaçışmağa hazırdır. Siz ayağa qalxsanız, sizin arxanızda, sizin evladlarınız bizim ağır durumda, ağır şəraitdə, düşmənlə üz-üzə, hər an ölümlə üz-üzə duran evladlarınız durur. Bizim şərəfli ordumuz durur. Ordunun bu durumu onlardan asılı deyil, orada xidmət edən əsgər və zabitlərdən asılı deyil. Onların günahı deyil ki, bugün biz əsgərlər və zabitlərimizi itiririk. O, ilk növbədə Əliyevdən, həmən o qumarbazdan, həmən on ki vaxtı ilə qaçıb tuman satırdı. Əgər o orduda xidmət etsəydi, əgər o müharibədən keçsəydi, o bilərdi müharibə nədir, o bilərdi ön xət nədir, o bilərdi zabit və əsgərin durumu necədir və necə olmalıdır. Əgər onun evladı, üzr istəyirəm, anasının yanında yox, həmən o tamas xəttində xidmət etsəydi, onda onlar diqqət ayırardı. Köçlü dəyişiklər edərdi, reformalar keçirərdi. Amma görürsünüzmü, Nəcməddin Sadıxov dəfələrlə qeyd etmişik, 26 ildə oturubdu, o reforma keçirəcək, əzizəm vətənlərim. O çalışacaq ki, o ki indiyə qədər qazanıb, uğurlayıb, onu da daha da artırsın, genişləndirsin. Siz elə bilirsiniz, o sizə, bu xalqa, bu ölkəyə ordu quracaq. İsa bəy, uğurluqlardan danışdıq bu. Baxın, dövlət büdcəsindən ən çox vəsait ayrılan sahə hərbidir. Ən çox hərbiyə ayrılır. Yəni, hətta bununla biz qürrənirdik, yəni dövlət rəsmiləri bunu deyirdilər ki, Azərbaycanın dövlət büdcəsindən hərbiyə ayrılan vəsait Ermənistanın bütün dövlət büdcəsinə bərabərdir. Yəni, belə də qürurlanırdılar.
Maraqlıdır ki, dövlət büdcəsindən ayrılan bu pullar hamısı gedirmi, hərbi sahəyə xərclənirmi? Burada yeyintilər nə qədərdir? Ümumiyyətlə, Azərbaycan hökumətinin o məmurları, bu oliqarxlar hərbi adı ilə nələri yeyirlər? Mümkünsə şaxələndirin, bölün, yəni bax, bu sahədə, bu sahədə, bunda, bunda, bunda yeyirlər. Bilirsiniz, Tural bəy, mən qeyd etmişəm və indi də qeyd edirəm, əzizəm vətənlərim, ordu elə bir strukturdur ki, o birli strukturlardan fərqli olaraq gündə bu orduda milyonlar silinir, 10 milyonlarla pul silinir. Onun yeməyidir, geyimidir, patronudur və silahıdır və s. və s. Başa düşürsünüz. Ona görə də ordu görürsünüz necə acınacaqlı vəziyyətdədir. Görürsünüzmü, biz 70, mən dedim ki, 70-80% bu gün təmas xəttindədir, heç bir reforma. Bunlar orduya ayrılan büdcəni oğurlayırlar və hətta hər bir əskərin cibinə də girirlər. Ailəsindən pul alıb təmas xəttinə qeyd edirik də kimlər? Deyək, daxili qoşunda xidmət etmək üçün bir qiymət var, sərhəd qoşunlarında bir qiymət var, təmas xətti də ön xəttdə 500-dür və s. onların o indi... Səbəb, bunlar kiçik-kiçik toplanan pullardır. Böyük o milyonlar var, hansı ki silah alışında Rusiyadan ya da başqa ölkələrdən necə yığırlar o pulları? Bunlar hansı ki milyonlardan söhbət gedir də? Yəni, 500 manat birindən, 300 manat birindən bu... Tural bəy, bu açıq sir deyil heç kəsə. 20 il silah alınandan sonra bunların xarici işlər naziri, özləri, rəsmiləri elan etdi ki, bu uzun illər ərzində alınan silahlar yararsızdır. Mən də qeyd edirəm, mən də dəfələrlə qeyd edirdim və deyirdim ki, Rusiyadan alınan silahlar, onlar yararsızdır və resurslarını tam istifadə etmiş silahlardır. 60-cı, 70-ci illərin silahları, o silahlar üçün vaxtı ilə Şərqi Avropadan çıxarılmışdır. Onlardır, yadınızdadır, onlar axır müasir dövrdə və bu dövrdə o silahlar və xüsusən də Qarabağ zonasında dağlıq şəraitdə, meşəlik dağlıq şəraitdə ora uyğun deyil. Yəni, Gorna Epirisyonla emesiniz deyirlər. İndi Afrin əməliyyatları da göstərdi. Türkiyə yadınızda da orada geniş miqyaslı əməliyyatlar və orada tam ayrı-ayrı ən müasir silah sursatdan istifadə olundu. O silahlar isə Azərbaycanda alınmadı. Yeni silah adı altında milyardlar silindi. Bunlar qeyd edir ki, son 10 ildə biz 23 milyardlıq silah aldıq. 23 milyardlıq silah bilirsiniz, ən azı 4-5 Azərbaycan ordusunu silahlandırmaq olardı. Nəzərə alsaq üçün adi bir tank, müasir tank 1 milyon yarımdır dolar. Siz təsəvvür edin, nə qədər tanklar alardı, nə qədər təyyarələr almaq olardı, nə qədər artilleri almaq. Alınıbdır mı, var mı o? Yadınızdadır, son münaqişələr baş verəndə 2014-də, avqustda, 2016-cı ildə, aprel döyüşlərində döyüş bölgəsinə göndərilən BTR-70-lərdə olan o silahlar yararsız idi. Onlar döyüşə girərkən silahdan atılmadı ateş. Başqa, bunların hamısı bu axır... Bu yararsız heç... olub müftiyə mi gəlir? Daha az məbləğə alınır, amma daha artıq yox, yazılır onlar, ona. Onlar yeni silah kimi alınır, amma əksinə onlar silinir o pullar. O köhnə silahlardır, o silahların heç qiyməti də dəymir. Başqa düşürsünüz, belə-belə onlar silinirdi. Bax, deyək ki, 2-3 il öncə skladlar partladı və dedilər 150 deyəsən 1000 ton o mərmilər və s. Yaxşı, dedilər ki, o mərmilər utilizasiya, yəni utilizasiya bilirsiniz də nədir deməkdir. Yəni o mərmilər artıq onun müddəti qutarıb onları yox etmək lazım. Necə yəni? Siz müharibə şəraitində olan bir ölkə o qədər biz saydıq 93 deyəsən 1000 mərmi edirdi. 93 min mərmini siz niyə utilizasiya edirdiniz? Siz niyə o 93 min, min mərmini siz təlim meydanlarında, niyə onlardır təlimlərdə istifadə etmədiniz? Axır onlara siz milyonlarla pullar verirsiniz. Bilirsiniz, Tural bəy, orduda nələrin baş verdiyini heç kəs baş çıxarda bilmir. Nəyə görə? Ona görə ki, nəzarət yoxdur. Bunlar istədiklərini edir. Amma o nəzarət olsaydı və gecə tezi o nəzarət olacaq. Geci tezi bunların hamısı yoxlamadan keçəcək. Hardan nə qədər silahlar alınıbdır. Hamısına bunlar hesabat verməli olacaqlar. Amma mən tam məsuliyyətlə deyirəm ki, o ayrılan vəsait orduya çatmır.
Əgər çapsaydı, bu gün bu ermənilər baş qaldırmazdı. Hər qaldıran ermənini orada yerindəcə məhv edərdilər. Ən müasir silah-sursatlar var. Onlar varsa, niyə biz Paşinyanla keçinməliyik? Niyə biz Paşinyanın açıq-aşkar müharibə elan etməsindən çəkinirik? O müharibəni axır. Siz etməlisiniz. Amma bunlar etməz. Bunlar bilirlər. Ona görə ki, uzun illər ərzində bunlar ordu quruculuğundan məşğul deyil idilər. Bunlar ordunu dağıdırdılar, məhv edirdilər. Ona görə ki, güclü ordudan bunlar çəkiniblər, qorxublar və indi də qorxurlar. Bunlar və bunların yiyələri. Ona görə ki, 90-cı illərdə də və bütün illər ərzində, sonraki illərdə Ukraynada da göstərdi ki, o düşmən ölkələr öz siyasətini ordu vasitəsi ilə icra edirlər, yerinə yetirirlər. Və ona görə elə belə də deyil ki, onlar bu gün Nəcməddini 23 ildir, 26 ildir artıq orada saxlayırlar. Elə belə deyil ki, bunlar Aliyev ailəsini bu gün hakimiyyətdə saxlayırlar. Ona görə ki, bunlar marionetkalardır. Ona görə ki, bunlar oyuncaqdırlar. Ona görə ki, onlar istədikləri siyasəti Azərbaycanda yürüdürlər və istədiyi zamanda istədiyi dəyişiklikləri edəcəklər. İstədiyi reformalar onlara, bizə yox, onlara sərf edən reformaları keçirəcəklər. Mən yenə təkrar edirəm, əziz həmvətənlərim, bax, evladlar bizimdir. O zabit və əskərlər itirilən, məhv edilən bizimlərdir, bizimdir, Azərbaycanlılarındır. Əgər bu gün orduda xidmət edən baş qərargah və bütün məsuliyyəti daşıyan baş qərargah rəisi devlet dilini bilmirsə və bu dilə nifrət edirsə, siz hansı reformadan, siz nədən danışırsınız, hansı ordudan danışırsınız? Bunu özünə hörmət edən bir xalq buna imkan verərmi? Niyə belədir? Niyə belə olmalıdır? Siz başa düşmürsünüzmü ki, bu gün orduda xidmət edən əksər əskər və zabitlərin rus dilini bilmirlər? Nə oldu bu qədər orduda? Bu illər ərzində bizim bir qeyrətli milli kadrımız tapılmadı ki, onu biz orduya təyin edək baş qərargah rəisi. Bax, bu baş verənlər bilirsiniz niyə Tural bəy təmas xəttində baş verir? Kəşfiyyətin olmaması. Bizdə güclü kəşfiyyat deyilənə görə indi snayperlər, ermənilər snayperlər alırlar diaspora vasitəsilə. O snayperlər kim? Yəni bir kilometr, bir kilometr yarıma vururlar. Əgər bizim kəşfiyyat olsaydı vaxtı-vaxtında, əllər bunlar, biz o kəşfiyyat məlumatları biz əldə etsəydik, bunların qarşısı alınardı. 2014-də, avqust ayında o itkilər, faciələr baş verməzdi. 2016-cı ildə, deyək ki, o faciə baş verməzdi, o qədər itkilər baş verməzdi. Biz o Zakir Həsanov deyilən o Çapayev gəlib özünlə də bir bankın mühafizəçisini kəşfiyyat idariyə rəis gətirdi. Bugün isə kəşfiyyat idarəsində keçmiş tankist, yəni tankistdir bugün. Kəşfiyyat bu baş idarənin, baş qərargahın başıdır, beynidir. Kəşfiyyatsız gözü bağlı indi, bax, orada nələrin baş verir, elə bilin ki, siz gözü bağlı durubsunuz. Belə olarmı? Belə yanaşma olandı, onda bəli, ordu da bu gündə olacaq. Axır, biz illərdir deyirik, əziz həmvətənlərim, illərdir deyirik. Və görürsünüz ki, bu, özündə cəsarət tapıb, hansıza, bu deyəndə bu üzü istəyirəm, tuman satan, cəsarət tapıb, hansısa reformaları edə bilmir və etmir. Onda o reformaları biz özümüz etməliyik. O reformalarda nədən başlamalıdır? İlk növbədə o başda olanları yaxasından tutub üzr istəyirəm dar ağacına ya da xalqın qarşısında mühakimə etmək lazımdır. Artıq çıxış yolumuz yoxdur. Bu baş verənlər də, bu itkilər də bunların siyasətinin qurbanıdır. Bunu bir mənalı şəkildə qəbul etməlisiniz siz. Ayağa qalxın. Ayağa qalxın və 10 minlərlə əskər və zabitlər həmən o toplarla, silahlarla sizin yanınızda olacaq. Quran and olsun deyirəm. Ona görə ki, onlar artıq boğaza yığılıb. Bu vəziyyətdə, bu durumda, bu şəraitdə onlar xidmət edə bilməz. Onlar bunları sevməz və onlar bunların tərəfində çıxış etməz. Mümkün deyil. Elə sizə zəng edənlər də bunu deyir, mənə zəng edənlər də deyir. Bunu rejim də çox gözəl başa düşür. Və ona görə də Kürt dilində əmr verənləri gətirib oturdurlar. Kürt dilində əmr verənləri xalqı hədə qorxu gələn, zabitlərə işkəncələr verənlərə şöhrət ordenləri verirlər. Elə bilirlər ki, sabah bunun əmri ilə ordu, üzr istəyirəm, bunların tərəfində və ya bu rejimə dəstək verəcək. Yox, yanlışdır. İsa bəy, təşəkkür edirəm.
Bizi izləyən həm hərbiçilər, həm ümumiyyətlə hərbiçi olmayanlar ümidvaram ki, maraqla izlədilər. Çünki hər kəsin evindən əskəriyə gedən var, hər kəsin evindən xəbəri olan var ki, orduda belə problemlər var və onların da başına gələ bilər, onların da qapısı döyülə bilər. Buyurun. Olarmı Tural bəy, mən zabitlərimizə, əskər və zabitlərimizə özümü tutub demək istəyirəm. Əziz zabitlər, əziz əskərlər, biz sizin durumunuzu başa düşürük. Sizin komandirlər də çox gözəl başa düşür o baş verənləri. Görürsünüzmü, o çıxılmaz ağır vəziyyətdə, ağır durumda, baxmayaraq ki, onlar dözülməz bir şəraitdə, ailələrindən uzaq, aylarla, illərlə balalarını görmürlər, körpə uşaqlarını görmürlər. Onlar sizlərlə birlikdə o səngərdədir və çalışırlar ki, sizi bir hərbiçi kimi, bir əskər kimi hazırlasınlar, nəsə hansısa tədbirlər keçsinlər. Siz onlarla birlikdə olmalısınız, onların əmrlərini icra etməlisiniz və ehtiyatlı olmalısınız. Elə etməlisiniz ki, aranızda bu münaqişələr yaranmasın. Zabitlərimizə üzümü tuturam. Əziz zabitlər, sizin durumunuzu da çox gözəl başa düşürük və uzun illərdir bu durumunuzu, orduda olan vəziyyəti biz gündəndə saxlayırıq və bundan sonra da saxlayacaq və sizə söz veririk. Dostlarımın adından, bugün mərkəzdə olan, bugün hakimiyyədə iddialı olan dostlarımızın adından deyirəm ki, sabah sizin sizin durumunuzda köklü dəyişikliklər baş verəcək. Hamınız evlərlə təmin olacaqsınız. Buna heç kəsin şübhəsi olmasın. Profesional ordu yaranacaq. O necə ki, sivil ölkələrdə ordular, ordu var, bizim ordu da eyni olacaq. Buna heç bir şübhəniz olmasın. Xidmət edin, amma elə fikirləşməyin ki, biz sizi unutmuşuq, biz sizə bir cana yanaşırıq, yox qətiyyən. Bu problemlərinizi və Tural bəy, sizə xüsusən mən minnətdarımı bildirirəm ki, siz bu məsələləri gündəmdə saxlayırsınız və xüsusən də orduda baş verən, ordu bugün bizim şərəf və namusumuzdur. Bugün orada xidmət edən əsgər və zabitlərimiz ən ağır durumda, ən ağır şəraitdə bu vətənin keşiyində. Yenə də təkrar edirəm, o bizim gənc zabitlər, siz fikir verin. Ayda bir zabit 4 dəfə, 4 gecə ailəsinlə birlikdə ola bilir. Bu qədər. Mən bir hərbiçi, adı yadımdan çıxıb, bir hərbiçi anası, hansı ki Tərtərdə cəsus adı ilə öldürülmüşdü. Anası hər dəfəsində çıxış edir, etiraz edir. Onu yəqin ki, adı yadımdan çıxıb, səhv etmirəmsə, Validədir, səhv etmirəmsə adı. Bir qadındır, övladı öldürülübdür. Onun çıxışını mən izlədim keçən dəfə, bildirir ki, bu necə ola bilər, vətənini canından çox sevən, övladından, ailəsindən çox sevən hərbiçilər axşam gəlir evinə, uşağı yatandan sonra gəlirlər evlərinə və uşağı səhər-səhər, övladı oyanmamış, bu oyanır, çıxır, gedir. Yəni, öz övladını günlərlə görə bilmir, yalnız həftədə bir dəfə, iki dəfə ya görə bilir, görə bilmir. Belə yəni belə hərbiçiləri hətta öldürmüşlər, cəsus adı ilə qətlə yetirmişlər. Yəni hərbiçilər təbii ki, İsa bəy, bizim daha çox diqqətdə saxlamalı olduğumuz bir mövzudur, insanlardır. Onlar bizdən hər zaman bir addım öndədirlər vətəninin keşiyində dayanmaqla. Tural bəy, siz fikir verdinizsə, hansı qəddarlıqla o zabitli, podpolkovnik Qafarov və o biri zabitlərimizi öldürmüşdülər. Siz o qisası bizim əskər və zabitlərdən yox. Əgər kişiliyiniz varsa, Paşinyandan alın, ermənilərdən alın. Onlar üçün bizim əskər və zabitləri vururlar. Bu biri. İkincisi də, şəxsən mən, o deyək ki, Azərbaycanda və ümumiyyətlə Sovet ordusunda o vaxtları bilirdim orada. İndi müharibə yox idi, amma hansı şəraitdə. Ben gəlirdim, uşaqlar yatırdı evə, gedəndə də uşaqlar yatırdı. Azərbaycanda isə ailəm mənimlə birlikdə idi Qazaxda. Amma əziz həmvətənlərim, 3 ildə elə olurdu ki, aylərlə, yəni nə var ki, Qazaxda eyni şəhərdə qalırdıq, o da təmas xətti elə idi. Elə olurdu ki, aylərlə heç uşaqları da görmürdü. Yəni, zabitlərin durumunu başa düşmək üçün, onların həyatını başa düşmək üçün, dərk etmək üçün gərək az da olsa onlarla birlikdə bir xidmət edib görərsiniz, onlar kimlərdir, onlar bu xalqın gözüdür, onlar bu xalqın bəbəyidir, qaymağıdır. Qeyrət və namusudur. Qeyrət və namusumuzu biz belə qorumamalıyıq. Onlara belə yanaşmamalıyıq, əziz həmvətənlərim. Mən zabit olduğuma üçün demirəm, yox. Ona görə bu həqiqətdir. Sabah ən ağır vəziyyətdə, ən ağır şəraitdə, müharibədə onlar olacaq öndə. Yenə də ölənlər onlar olacaq. Təbii ki, müharibə
şəraitində, döyüşlərin getdiyi bir vaxtda qaçıb gedib Türkiyə-Moskva reisi ilə praktika ticarəti ilə məşğul olmuş bir rəhbərin, Ali Baş Komandanın belə şeyləri anlaması, hərbçilərin durumunu anlayışla qarşılaması mümkün deyil. İsa bəy, təşəkkür edirəm efirimizdə qonaq oldunuz və bizim ağrılı, dərdli yerimizdən danışdınız. Sağ olun. Sizə də minnətdarımı bildirirəm, Tural bəy. Çox sağ olun, təslim. Sağ olun. Sağ olun.